Dünyada və Azərbaycanda baş verənlərdən xəbərdar olacaqsınız. Axşamınız xeyir olsun. İTV Xəbər efirdədir. Xəbər bələdçin isə mənəm, Jali Həsənli. Əvvəlcə bəzi xəbər başlıqlarına nəzər salaq. Əmək pensiyaçılarına 200 manat məbləğində maddi yardım ödəniləcək. Prezident İlham Əliyev əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzaladı. Yenidən qurulan 330 kilovoltluq yaşma qovşaq yarımstansiyasının açılışı oldu. Dövlət başçısı İlham Əliyev açılışda iştirak elədi. Daha iki qurum üzrə hərbi qulluqçulara müharibə veteranı adı verilərək prezident təqaüdü təyin edildi. Rusiya döyüş gəmiləri hərbi təlimlər məqsədi ilə Qara dənizə daxil oldu. Hamilə olan 15 yaşlı ana və doğulacaq körpəsi dünyasını dəyişdi. Baş prokurorluqdan açıqlama İTV Xəbərdə. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev yenidən qurulan dövlətlərarası strateji əhəmiyyətə malik 330-220-110-10 kilovoltluq yaşma qovşaq yarımstansiyasının açılışında iştirak edib. Rusiya-Azərbaycan enerji sistemlərini əlaqələndirərək dövlətlərarası qovşaq yarımstansiyası funksiyasını daşıyan yaşma yarımstansiyasının qobu enerji qovşağına bu ilin yanvarında əsası qoyulan Xızı Abşeron külək elektrik stansiyası və tikintisinə başlanılacaq yeni yaşma elektrik stansiyasının enerji sisteminə inteqrasiyası həyata keçirilməsi üçün yeni yuvalar quraşdırılıb. Şimal-Şərq rayonlarının və Abşeron yarımadasının enerji təchizatında müstəsna əhəmiyyət kəsb edən yarımstansiyada açıq paylayıcı qurğular yenidən qurulub. Onun ümumi gücü 750 megavata çatdırılıb. Qobu elektrik stansiyasından yaşma yarımstansiyasına 47 kilometr məsafədə 330 kilovoltluq ötürmə xətti çəkilib. Yarımstansiyasının ərazisində yeni idarəetmə mərkəzi tikilib. Prezident İlham Əliyev əmək pensiyaçılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 2022-ci il yanvarın 1-nədək təyin edilmiş bütün növ əmək pensiyalarının sığorta hissəsinin istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq, fərdi uçot sistemində fərdi hesabların sığorta hissəsində bu il yanvarın 1-nədək qeyd alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirməlidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə həmçinin nəzərdə tutulmuş indeksləşdirməyə əlavə olaraq 2022-ci il yanvarın 1-nədək pensiya təyin edilmiş əmək pensiyaçılarına bu il üzrə 200 manat məbləğində maddi yardımın bərabər hissələrlə rübdə bir dəfə olmaqla ödənilməsini təmin etmək tapşırılıb. Yeni sərəncamla 2022-ci il 1 yanvar tarixinədək təyin edilmiş əmək pensiyalarının sığorta hissəsi 2021-ci il üzrə orta aylıq nominal əmək haqqının artım tempinə uyğun indeksləşdirilərək bu ilin 1 yanvar tarixindən artırılacaq və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Pensiyaçılara 200 manat ödənilməsi ilə bağlı sərəncam 1 milyon 100 min nəfərə şamil olunacaq. Pensiyaların sığorta hissəsi əvvəlki ildə orta aylıq nominal əmək haqqının artım tempinə uyğun olaraq, fərdi hesablarda qeyd alınmış pensiya kapitalları isə əvvəlki ildə istehlak qiymətləri indeksinin artım tempinə uyğun olaraq artırılır. Dövlət Statistika Komitəsinin məlumatına uyğun olaraq 2021-ci ildə ölkədə orta aylıq nominal əmək haqqının artım tempi 3,4% həcmində olmuşdur. İstehlak qiymətləri indeksinin artım tempi isə 6,7% həcmində müəyyən olunub və bu göstəricilərə uyğun olaraq da indeksləşdirmələr müvafiq qaydada həyata keçiriləcəkdir. Sığorta prinsipi əsasında 2022-ci ilin yanvarın 1-nədək pensiya təyin edilmiş şəxslərə 200 manat məbləğində 2022-ci il üçün maddi yardım veriləcəkdir. Həmin maddi yardım rüblər üzrə bölünməklə pensiyaçılarımızın pensiyaları ilə birlikdə onların kart hesablarına köçürüləcəkdir. Rəsmi rəvan 1-ci Qarabağ müharibəsində itkin düşmüş vətəndaşlarımız və onların bastırıldıqları kütləvi məzarlıqlar barədə Azərbaycana məlumat vermək öhdəliyini üzərinə götürsə də, Ermənistan Xarici İşlər Nazirliyi bunu təksib edib. Məsələ ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama verib.
Azərbaycan tərəfinin attığı humanist addımların nəticəsi olaraq 1708 erməni hərbi qulluqçusunun cəsədinin tapılaraq qarşı tərəfə təhvil verilməsi fonunda Ermənistanın inkarçılıq siyasətini davam etdirməsi beynəlxalq humanitar hüquq əsasında həmçinin 4 fevral 2022-ci ildə video formatda keçirilmiş görüş zamanı üzərinə götürdüyü öhdəlikləri inkar etməsi mənəvi etik və beynəlxalq hüquqi çərçivələrdən tamamilə kənara çıxır. Fransa prezidenti Emmanuel Macron Moskvadan sonra Kiyevə gəlib. Hazırda Macronla Ukraynalı həmkarı Volodymyr Zelenski arasında görüş keçirilir. Danışıqlarda Ukrayna ətrafındakı gərgin vəziyyət müzakirə olunur. Rusiyaya məxsus döyüş gəmiləri Qara dənizə daxil olub. Gəmilər hərbi təlimlər üçün göndərilib. Bu barədə Interfax agentliyi Rusiya Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bildirilir ki, qabaqcadan planlaşdırılan manevrlər çərçivəsində Qara dənizə 6 döyüş gəmisi göndərilib. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Finlandiyalı həmkarı ilə Cənubi Qafqazdakı vəziyyəti müzakirə edib. O, bu barədə Finlandiyanın Xarici İşlər Naziri Pekka Haavisto ilə keçirdiyi mətbuat konfransında məlumat verib. Aynı zamanda Güney Kafkasya'da Ermenistan'la Türkiye arasında, Ermenistan'la Azerbaycan arasındaki son gelişmeleri el aldık, bilgiler verdik. Libya'yı konuştuk. Elbette Ukrayna ve Rusya arasındaki gerginliği de bugün değerlendirdik. En son Ukrayna'ya yaptığımız ziyaret ve gündeme gelen konular hakkında, özellikle bu gerginlikle ilgili konular hakkında Pekka'ya taze bilgileri verdi. Türkiyənin 81 əyalətində koronavirus əleyhinə Turkovak peyvəndinin tətbiqinə başlanılıb. Bu barədə Türkiyənin Səhiyyə Naziri Fahrettin Koca öz Twitter səhifəsində məlumat verib. Nazir həmçinin bildirib ki, vətəndaşlar şəhər və elmi tədqiqat xəstəxanalarında peyvənd oluna bilər. Ölkəmizdə isə 43.126 nəfər COVID-19 infeksiyası əleyhinə vaksinasiya olunub. Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib ki, gün ərzində birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 3.652, ikinci mərhələ üzrə 2.204, booster dozu ilə peyvənd olunanların sayı isə 37.270 nəfər təşkil edib. Artıq Şuşada inşası başa çatan modul tipli xəstəxana istifadəyə verilib. Hazırda Ağdam, Cəbrayıl, Kəlbəcər, Zəngilan və Qubadlıda modul tipli xəstəxanaların tikilməsi ilə bağlı sənədləşdirmə işləri həll edilir. Bu barədə icbari tibbi sığortanın maliyyələşdirilməsi, informasiya texnologiyaları və geri ödəmə sistemləri mövzusunda keçirilən tədbirdə məlumat verilib. Türkiyə Sosial Müdafiə Qurumunun sədri Cevdet Ceylanın rəhbərlik etdiyi nümayəndə heyətinin də iştirak elədiyi tədbirdə həm də icbari tibbi sığorta sahəsində iki ölkə arasında aparılacaq təcrübə mübadiləsindən danışılıb. Ankara Üniversitesi ilə gələcəkdə də bizim hətta bir neçə ildən sonra bizim sığortalarımızın qarşılıqlı tanınması istiqamətində bizim işlər gedəcək ki, artıq Türkiyə vətəndaşı Azərbaycanda rahat öz ortasından istifadə edə biləcək gələcəkdə və Azərbaycan vətəndaşı da Türkiyədə istifadə etmək istiqamətində də bu işlər görüləcək. Bu ilki çalışma planının ana konusu zorunlu sağlık sigortasının finansmanı və bilişim teknoloji uygulamalar olarak belirlendi. Önümüzdeki 3 gün boyunca da ülkemizin və kurumumuzun mevzuatı, aktüeryal dengeleri, prim oranları ve bilişim teknoloji uygulamaları alanındaki bilgi paylaşımlarını karşılıklı olarak yapacağız.
Daha iki qurum, Ədliyyə Nazirliyi və Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti tərəfindən Nazirlər Kabineti ilə razılaşdırılmış siyahı əsasında Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş hərbi qulluqçularına müharibə veteranı adı verilib. Müharibə veteranı adı verilmiş həmin hərbi qulluqçular barədə məlumatlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt sisteminə daxil edilib. Qeyd edək ki, təqaüd bu il yanvarın 1-dən rəsmiləşdirilib və həmin vaxtdan hesablanaraq ödənilir. Müdafiə Nazirliyi, Səfərbərlik Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti, digər güc strukturları, Daxili İşlər Nazirliyi və digər güc strukturları müharibədə iştirak etmiş şəxslərin siyahısını Nazirlər Kabinetinə razılaşdırır və razılaşdırılmış siyahı əsasında onların adları Zəfər Alt sisteminə yerləşdirilir. Zəfər Alt sisteminə yerləşdirilmiş məlumatlar əsasında həmin hərbi qulluqçulara, veteran adı almış hərbi qulluqçulara 80 manat məbləğində prezident təqaüdü təyin olunmuşdur. Yəni onlar heç bir yerə sənəd təqdim etmədən proaktiv qaydada avtomatlaşdırılmış şəkildə təqaüd təyin olunmuşdur. Növbəti tədris ilində Türkiyədə oxumaq üçün 2500-dən çox Azərbaycanlı müraciət edib. Hazırda isə qardaş ölkədə 500-ə yaxın həmvətənimiz təhsil alır. Bunu xaricdə yaşayan Türklər və Əqraba Baş İdarəsi rəhbəri Abdullah Eren, Vətən Müharibəsi şəhidlərinin ailə üzvləri və Türkiyədə təhsil alan Azərbaycanlı məzunlarla görüşdə bildirib. Tədbirdə geniş təqdimatla çıxış edən Selçuk Bayraqdar illər əvvəl ölkəsi naminə qarşısına qoyduğu hədəflərə necə yetişdiyindən və perspektivdəki plan danışıb. Türkiyənin Azərbaycandakı səfiri Cahid Bağcı, Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov və digər fəxri qonaqlar çıxışlarında qardaş ölkələr arasında əlaqələrin daha da yaxınlaşmasına zəruriliyindən söz açıblar. Sonda şəhid ailələri hədiyyələrlə təltif edilib və qonaqlar xatirə şəkli çəkdiriblər. Azərbaycanda Bakü'də yapılacaq Teknofest'in bir çıxışı olaraq, bir yan ürünü olaraq burada da deney yap ve bilim merkezi oluşturulmasına ilişkin bir çalışma var. İnşallah bugün görüşmelerde bunlar konuşulacak. İnşallah ortak bir Türk-Azerbaycan Üniversitesi, Türkiye-Azerbaycan Üniversitesi kurulacak. Türkiye'nin YÖK Başkanı buradaydı, YÖK Başkanımız. Dolayısıyla her alanda faaliyetler ilerliyor. Diaspora alanında da daha çok ilerleteceğiz inşallah. Innoland İnkubasiya və Akselerasiya Mərkəzində Baykar şirkətinin rəhbəri, Türkiyə Texnoloji Komandası Fondunun İdarə Heyətinin sədri Haluk Bayraqdar, Baykar şirkətinin texniki direktoru və Teknofest İdarə Heyətinin sədri Selçuk Bayraqdar gənc startapçılarla görüş keçirib. Görüş zamanı qonaqlara elektron hökumət sahəsində həyata keçirilən layihələr, Azərbaycanda startap ekosisteminin inkişafı, biznes mühitinin gücləndirilməsi və digər görülən işlər haqqında qonaqlara geniş məlumat verilib. Eləcə də Azərbaycanda xarici investorlar üçün yaradılan əlverişli biznes mühiti, müxtəlif ölkələrin aparıcı şirkətlərinin qabaqcıl təcrübəsinin tətbiqi, İnnovasiya və startap ekosisteminin təkmilləşdirilməsi sahəsi də birgə fəaliyyət müzakirə mövzusu olub. Şu anda zaten Azərbaycanlı kardeşlerimiz çalışıyor Baykar'da. Bunun yanında Teknofest'te de zaten yarışmalarımıza katılıyorlar. İnşallah burada kuracağımız girişimde de insansal araçlarımızın bu akıllı hale getiren yazılımları üzerinde yani en yüksek katma değeri olan taraflarında görev alacaklar. Devam edirik. 15 yaşlı qızın ana olmasına mı daha dəhşətlidir, yoxsa düşük zamanı ana və körpəsinin həyatını xilas edə bilməmək mi? Təəssüflər olsun ki, bədbəxt hadisə bugün Bakıda qeyd alınıb. Ev şəraitində ölü döl dünyaya gətirən ana xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Təfərrüatlar barədə əməkdaşımız Hürü Əliyeva məlumat verəcək. Hamilə olan 15 yaşlı qız və doğulacaq körpəsi dünyasını dəyişib. Şərti adı Nuranə Məmmədova olan hamilə yeniyetmənin yaşadığı ünvanda halı pisləşdiyindən o 3 saylı şəhər xəstəxanasına çatdırılıb. Yeniyetmə qız 3 saylı şəhər klinik xəstəxanasına aqonal vəziyyətdə gətirilib, o qanaxma ilə xəstəxanaya yerləşdirilib və reanimasiya şöbəsinə daxil olub, amma həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Həyat yoldaşının deməsinə görə hadisə bir saat öncə baş vermişdir. Anasının deməsinə görə hadisə bir gün öncə baş vermişdir. Heç kəsə müşahidə olmadan. Xəstə şöbəyə daxil olarkən təzri yardımı xərəyində, koridorda hələ bu xəstəyə baxarkən monitor göstəricilərini təyin etmək istədikdə xəstənin aqonal vəziyyətdə olması, yəni pulsunun, təzyiqinin, saturasiyasının təyin olunmadığını anladıq, başa düşdük.
deməli, xəstə dərhal xərəkdə təcili yardım xərəyində reanimasiya şöbəsinə köçürüldü. Xəstə evdə 13-14 həftəlik hamiləlik düşük yatdıqdan sonra bu vəziyyət düşürməsini qeyd edirdilər. Ana və uşaq ölümünün təfərrüatlarını öyrənmək üçün yollandıq Nuranə Məmmədovanın yaşadığı ünvana. Hazırda Xəzər rayonu Binə qəsəbəsi Sütçülük Savxozu adlanan ərazidəyi mərhumun yaşadığı evin qarşısında. Aldığımız məlumata görə xanım öz həyat yoldaşı və valideynləri ilə birlikdə bu mənzildə yaşayırdı. Qonşuların sözlərinə görə Nuranə Məmmədova Lənkəran rayonunun Gəgiran kəndindən olub. Bir il əvvəl Bakıda yaşamağa gələn ailənin yeganə övladı elə burada tanış olduğu 28 yaşlı şəxslə ailə həyatı qurub. Yeni evlənənlər elə Nuranənin valideynləri ilə birgə yaşayıb. Tanıyırdım, yaxşı ailədlər, püstəyirlər, qəşəndir, qonşuluqda, bələnçilə. Yəni, bir pisliyimiz olmayıb, görməmiş. Mərhumun yoldaşını tanıyırdı siz? O, yox, onu tanımırdım, yəni o şeydi, başqa adam idi. O da o tərəfdəndir, biz tərəfdən. Amma tanımırım. Baş verən hadisədən sonra isə evdə heç kəsi tapa bilmədik. Öyrəndik ki, ailə qızlarının dəfni ilə bağlı Lənkərandadır. Məlum hadisə ilə bağlı baş prokurorluqdan isə bildirdilər ki, dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meytə baxış keçirilmişdir. Meytlərin bədən səthi üzərində hər hansı zorakılıq əlamətləri aşkar olunmamışdır. İlkin araşdırmalarla müəyyən olunmuşdur ki, ana hadisədən təxminən 10 ay əvvəl 93-cü il təvəllüdlü şəxslə ailə həyatı qurmuş və həmin gün saat 14 radələrində yaşadığı ünvanda ev şəraitində ölü-dölü dünyaya gətirmiş, sonradan komatoz vəziyyətə düşməsi səbəbindən 3 aylı şəhər kliniki xəstəxanasına yerləşdirilmiş, lakin göstərilmiş tibbi müdaxilələrə baxmayaraq vəfat etmişdir. Hazırda fakt Xəzər rayon prokurorluğunda araşdırılır. Hürü Əliyeva, Rəhim Nemətzadə, İTV Xəbər. Daha bir bədbəxt hadisə isə Cəllabadda qeydə alınıb. Belə ki, birinci sinif şagirdini elektrik cərəyanı vurub. Hadisə rayonun Ocaqlı kəndindəki bir saylı məktəbdə baş verib. 6 yaşlı Hüseyn Zeynalov məktəbin həyətindəki yüksək gərginlikli elektrik naqilinə toxunan zaman elektrik cərəyanı vurub. O, hadisə yerində dünyasını dəyişib. Kənd sakinlərinin sözlərinə görə məktəb rəhbərliyinin çoxsaylı müraciətindən sonra dünən məktəbin həyətində istismar müddətini başa vuran elektrik dirəklərindən bir neçəsi yenilənib. Lakin yüksək gərginlikli xətlərdəki nasazlıq tam aradan qaldırılmayıb. Bu da məlum hadisəyə səbəb olub. Faktla bağlı araşdırma aparılır. Abşeron Milli Parkının yaradılmasının 17-ci il dönümü münasibətilə Azərbaycan Dövlət Rəssamlıq Akademiyası ilə birgə parkda açıq havada Şahdili Peyzajı adlı yaradıcılıq günü təşkil edilib. Rəssamlıq Akademiyasının müəllim və tələbələrinin rəsm əsərləri, həvəskar və peşəkar fotoqrafların fotoları Milli Parkda nümayiş etdirilib. Gənc rəssamlara parkın təbiətini əks etdirən natura rəsmlərini çəkmələri, fotoqraflara təbiət mənzərələrini lentə almaları tapşırılıb. Milli Parkın yaradılmasında məqsəd Abşeron yarımadasına məxsus olan flora və fauna növlərinin qorunmasının mühafizəsini təşkil etmək məqsədindən yayılıb. Çünki bu ərazidə olan, Milli Parkda olan həmin növlər unikal növlər hesab olunur. Qırmızı kitaba da daxil edilmiş növlərdir. Ərazisində qeyd eləmək istəyirəm, səhra yarım səhra iqliminə məxsus olan bitki yayılmışdı. Və heyvan növlərindən, hətta burada qırmızı kitaba düşən növlər, ceyranı, suitini də misal çəkmək olar, flamingonu, qızılqaz kimi də biz onu tanıyırıq. Ərazidə mövcuddur. Azərbaycanda 10 milli park var. Bunlardan biri də Abşeron Milli Parkıdır. Bugün Abşeron Milli Parkının yaranması günü münasibəti ilə burada bir sıra tədbirlər keçirilir. Azərbaycanda milli parkların hamısının özünə məxsus gözəlliyi və fərqliliyi vardır. Abşeron Milli Parkı isə öz dediyimiz kimi Qartalın dimdiyi ən pik nöqtəyə görə öz gözəlliyi ilə seçilir. Belə hörmətli tamaşaçılar, mənim bugünlük sizə çatdıracaqlarım bunlardan ibarət idi. Qismət olsa sabah eyni vaxtda, eyni məkanda yenidən görüşəcəyik.